Atasını 1383-cü ildəki qarşıdurmalarda itirən fələstinli fəal bənzər ağrıların yaşanmamasına çalışdıqlarını vurğulayıb. Bilirəm, müsəlman ərəblərlə yəhudi İsraillər arasında böyük bir kin var. Tarixlə bağlı həssas bir vəziyyət var. Lakin biz bunu aşa bilərik, çünki eyni ağrını paylaşırıq. İsrailli bir qız uşağının da mənim kimi atasını itirərək bənzər bir kədər yaşamasını istəmirəm deyə fəal vurğulayıb. Təşkilatçılar nümayişə yaxınlarını qarşıdurmalarda itirən İsrailli və Fələstinli 600 qadının qatıldığını deyiblər.